Azərbaycan xalqı, sizdən müraciət edirəm, sizdən xahiş edirəm. Mənim iki dənə evladım haqsız yerə tutulub, iki dənə oğlum, Şahbaz Avraham, Şahbaz Avraşan. Haqsız yerə tutulub, mənim malım da getsin, balalarım da getsin. Bizə əyəkləyirlər, ay mənim Azərbaycan xalqım, ay mənim Azərbaycan qeyrətli oğulları, ay mənim nədir Azərbaycan, başıza dolanım, bizə kömək edin, köməksiz qalmışıq, əyəklandıq, əyəqafda gedir. Kimdir bizi əyəkləyən? Mahir Quliyev icra başçısı. Kimdir bizi əyəkləyən? Polis rəisi. Polis rəisi Ələddin Səmədov. Kimdir bizi əyəkləyən? Qabil Əliyev. Rayon prokuroru. Kimdir bizi əyəkləyən? Ələddin Səmədovun buxaltını. Bağrov Vaqif. Bağrov Vaqif Nadir oğlu. O bizi əyəkləyən. Polis mayoru. Polis mayoru. Kimdir bizi əyəkləyən? Bizməz. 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 Mən. Bədəlov, Ərzuman, Fəzulluoğlu. Xahiş edirəm, xahiş edirəm, bu işə son qoy. Bu xahiş edirəm, bizə kömək edir. Ay Azərbaycan milləti. Gəlir əyəqaqda. Bax, mənim balalarımın, Rəşadın balalarım çıxa yersiz qalın. Rəşadın balaları iki ay üçün çay keçir, arzusu. İşləyərim Rəşad idi. Körək gətirərim Rəşad idi mənim. Xahiş edirəm, kömək edir. Boyun almırıq, polis tərəf alıb, deyirik ki, atan işə gedib, deyirik atam atam, işdən atamı bıraxacaqlar. Gecə saat 3-ə qədər yatmır mənim balalarım, nəvələrim yatmır, ata yolu gözləyirlər. Qarşı eləyir, Rəşadın günahı yoxdur, Rahul da günahı yoxdur, Rahul günahı da heyvanın üstü, heyvanın pulun üstü. Ona görə bizə yaxlayırlar, başınıza belə dolanın, kurbanız olmuşdu. Mənə kömək edin Azərbaycan xalqı, Azərbaycanın qeyrətli oğulları, Azərbaycanın gözəl oğulları. Mənə kömək edin, bir anan kimi sizsiz de anız var, bazız var. Bunlar ağızlarına gələni deyirlər bizə. Başıma dönüm, kurban olun sizə. Kömək edin, kömək istəyirəm, kömək istəyirəm. Balalarıma azadlıq istəyirəm, balalarıma kömək istəyirəm. Azadlıq istəyirəm, başıma dönüm, kurban olun. O qutaran ürəyim kurban. Başıma dönüm, o fikrini xayalı ürəyim kurban. Kömək edin mənə, gözəl bir bilən. 68 yaşım var. Məni əyəqaltına apardılar, məni döydülər, təqdir elədilər qapımda, evimin içində, evimin içində götürdülər, baltanı çəkdi, özləri bir-birinə vurdu, arqanla qaltanırdı, yıxdı balalarımın boynuna, Rahabın boynuna. Rəcəndə ki, o uşağını aparmışdı məktəbə, qonşuda işləyirdi, gəldi gördü qonşuda, maşında yəni, balıda. Gəldi, nə işdi, nə haydi, Rəcəndə götürdülər, apardılar, Rahabdan qabaq Rəcəndə götürdülər, apardılar. 30 polis. 30 dənə polis nə səbəbə mənim qapıma gəlmişdi, bunu araşdırın, bunu yoxlayın, sizin başınıza dönüm, yoxlayın bunu. Yaxşı, sağ olun başıma dönüm, sizdən xahiş edəyirəm, sağ olun, sizdən ümit gözləyirəm, ümidim sizsiz, tarahım sizsiz, mümkünüm idarəm sizsiz, başınıza dolanım, sizdən kömək gözləyirəm, kömək edin mənə, kömək edin Rəşadın balalarını, kömək edin bazen Yağquba, başınıza dolanım, başınıza dolanım, kömək edin, kömək edin. Bu uşaq nə yazın, nə işin gəlsidir, deyirlər ki, təhsil çıxartmın, məktəbdən oxuruyacaq. Ayıb dör polislər o sözlə ağzından çıxardırlar. Uşaqlarıma işgəncə verdilər, uşaqlarıma çörək vermir uşaqlarıma. Apardığım yeməyi vermir polislər, polislərəsi, Ələddin Səmədov, hala baxın, niyə gözünü açıb bu polis, bir o idarəlib gəzmir. Bunun polislər, bunların itdirən nə işlə məşğuldur, başıma dolanır. Kömək istəyirəm sizdən, kömək istəyirəm. Rafa ağacılar, ağacılar bastılar, döydülər qapıda. Mələr casmana çıxmış, haçdın başına dönüm. Belə ki, onlar, biz erməni idi bunlar. Bunlar ya dedi, almanlar idi, başıma dönüm. Belə ki, olmaz axı, bunlar düşman idi bizə. Görün, nə düşmançılıqı, yox, nə görün, nə düşmançılıqları var. Xahiş edirəm, kömək istəyirəm sizdən. Kömək istəyirəm Azərbaycan xalqı.